1918-ci il martın sonu, aprelin əvvəli. Bakı alov içində idi. Küçələrdə planlı qırğın vardı. Silahlı daşnaq bolşevik dəstələri şəhərin müsəlman məhəllələrinə girir. Evləri atəşə tutur, qarşılarına çıxanı yaşına, cinsinə baxmadan qətlə yetirirdi. Bu, əvvəlcədən yetişdirilmiş nifrətin, siyasi marağın və milli düşmənçiliyin qanlı nəticəsi idi. Ardınca qırğın dalğası bölgələrə yayıldı. Şamaxı, Quba, Qarabağ, Zəngəzur, Naxçıvan, Lənkəran, Gəncə, Azərbaycanın müxtəlif bölgələrində kəndlər viran qoyuldu. Dinc əhali xüsusi qəddarlıqla qətlə yetirildi. Uşaq, qadın, qoca demədən insanlar öldürüldü. Evlər yandırıldı. Məscidlər, məktəblər, tarixi abidələr dağıdıldı. Məqsəd qorxu yaymaq, Azərbaycanlı əhalinin azadlıq istəyini boğmaq, bu torpaqlarda demoqrafik və siyasi üstünlük əldə etmək idi. Çar Rusiyasının illərlə apardığı köçürmə siyasəti regionda etnik tarazlığı dəyişmişdi. İmperiya dağılandan sonra yaranan hakimiyyət boşluğu, Bakının nefti uğrunda mübarizə və Cənubi Qafqazda nəzarəti ələ keçirmək istəyən siyasi qüvvələrin savaşı bu faciəni yetişdirdi. Stepan Şaumyanın rəhbərlik etdiyi Bakı Soveti üçün şəhər həm neft, həm maliyyə, həm də hakimiyyət deməkdir. Bu nəzarəti itirməmək üçün siyasi rəqiblərin sıradan çıxarılması planı milli qırğına çevrildi. Erməni hərbi birləşmələrin başçıları olan Hamazas, Lalayan, Andranik və digərləri yerli əhalinin silahsız olmasından istifadə edərək kütləvi soyqırımları həyata keçirməklə təkcə Azərbaycanda siyasi hakimiyyəti ələ almaq yox, həmçinin dənizdən dənizə böyük Ermənistan siyasətini yeritməyə çalışırdılar. Bildirmək istərdim ki, Sovet tarixşünaslığında Mars soyqırımı sinfi mübarizə kimi qələmə verilmiş və bu soyqırımda daha çox bəyləri və mülkədarları günahlandırmışlar. 1918-ci ilin mart-aprel hadisələri tarixdə təkcə etnik nifrətin partlayışı kimi qalmadı. Bu, siyasi məqsədlə yönləndirilən, silahlı güclə icra olunan və mülki əhali üzərində qurulan sistemli qətliam idi. Mənbələrdə rəqəmlər fərqli göstərilsə də, dəyişməyən həqiqət budur. Minlərlə Azərbaycanlı yalnız kimliyinə görə öldürüldü. Şamaxıda kəndlər boşaldıldı, Qubada kütləvi məzarlıqlar yarandı. Zəngəzur və Qarabağda yaşayış məntəqələri viran qaldı. Azərbaycan coğrafiyası bir anda yas xəritəsinə çevrildi. Bu dövrdə Azərbaycan xalqı təkcə silahlı hücumla yox, həm də təklənmə təhlükəsi ilə üz-üzə idi. Belə bir məqamda Qafqaz İslam ordusunun Azərbaycana gəlişi tarixin gedişini dəyişən amilə çevrildi. Nuru Paşanın komandanlığı ilə formalaşan bu hərbi yardım xətti xüsusilə Gəncə istiqamətində toparlanmanı gücləndirdi. Sonrakı döyüşlər, o cümlədən Göyçay ətrafında qalibiyyətlə nəticələnən qarşıdurma sentyabrda Bakının azad olunmasına gedən yolun əsasını qoydu. Nuru Paşa mart qırğınlarından sonra ümidsizliyə sürüklənən bir xalq üçün xilaskar oldu. Sovet hakimiyyəti dövründə bu həqiqətlərin üstü örtüldü. Hadisələrin əsl mahiyyəti gizlədildi. Xalqın qan yaddaşını susturmağa çalışdılar. Ancaq yaddaş susmadı. Bizim müasir dövrün tarixçiləri öz əsərlərində və arxiv materialları ilə sübut etmişlər ki, 1918-ci ilin mart soyqırımı bütövlükdə Rusiya imperiyasının keçmiş ərazilərindəki olan soyqırımlardan da heç də fərqlənmir və bu Azərbaycan xalqına qarşı ermənilər tərəfindən və erməni daşnaq terror birləşmələri tərəfindən baş vermişdir. Odur ki, mart soyqırımının siyasi qiyməti məhz Azərbaycan müstəqilliyini əldə etdikdən sonra demək olar ki, araşdırılmış və özünün hüquqi siyasi qiymətini almışdır. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra bu faciələrə obyektiv baxmaq, arxivləri açmaq, sənədləri toplamaq, unudulmuş həqiqətləri üzə çıxarmaq imkanı yarandı. Azərbaycan Xalq Cumhuriyyəti dövründə yaradılmış Fövqəladə İstintaq Komissiyasının materialları, sonrakı araşdırmalar, şahid ifadələri və arxiv sənədləri göstərdi ki, 1918-ci ilin mart-aprel qırğınları təkcə Bakıda yox, çox geniş coğrafiyada həyata keçirilib. Bu hadisələrə dövlət səviyyəsində siyasi hüquqi qiymət isə daha sonra verildi. Ulu Öndər Heydər Əliyevin 1998-ci il 26 mart tarixli Azərbaycanlıların soyqırımı haqqında fərmanı 31 mart faciəsinin tarixi və siyasi mahiyyətini rəsmi şəkildə ortaya qoydu. 31 mart Azərbaycanlıların soyqırımı günü elan edildi. Bununla da illərlə susturulan həqiqətə dövlət möhürü vuruldu. Xalqın yaddaşındakı ağrı tarix qarşısında öz adı ilə tanındı. Bugün 31 mart qurbanlarını yad etmək yalnız keçmişi xatırlamaq deyil. Bu,
unutdurulmağa çalışılan həqiqətin dirçəldilməsini anlamaqdır. Bugün qətlə yetirilən insanlar geri dönməyəcək. Dağıdılan kəndlər, yandırılan evlər, yarımçıq qalan talelər də geri qayıtmayacaq. Amma onların xatirəsi yaşayacaq. Çünki 31 mart sadəcə bir faciənin tarixi deyil, bir millətin qanla yazılmış yaddaşıdır.